Şəhid adı daşıyan klubun 20 idmançısı 23 medal kazanıb. Media TV xəbər verir ki, Bakı şəhər Qaradağ rayon Qobupark 1-də fəaliyyət göstərən Milli Qəhrəman Şikar Aslanovun adını daşıyan idman klubunun 20 idmançısı 7-si və 9-u mart 2024-cü il tarixində keçirilən ölkə birinciliyi uğrunda yarışda 23 medal kazanmışdır. Onlardan 6-sı birinci yer, 9-u ikinci yer, 8-i isə üçüncü yer tutmuşdur. Elvin müəllimin tələbəsi ilə çıxır. Baba! Stop! Neçə saniyə? Baba, bırakma, bırakma! Ay aslanım benim! Aslanım benim! Güleş, güleş! Güleş, başını çıkar! Otur üstte! Otur, otur, otur! Baba, baba! Aslanım! Aslanım! Güleş! İmkan verme, boğanı, boğ, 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 boğ! Boğ, boğ, Ferit! Ferit, boğ, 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 boğ! Yine de Ferit dünya bilim söz sözün değil. Canavarım benim, canavarım, canavarım. Kolun, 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 kolun.